Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 8-ci sinif riyaziyyat dərsliyindən səhifə 173, 174-də yerləşən ədədi aralıqlar mövzusunu izah etmək istəyirəm və mövzuya keçməzdən öncə sizə bildirmək istəyirəm ki, bu cür tam izahlı video dərslərin davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək dəstək olmağı unutmayın. Gecə dərsinizə Ədədi aralıqlar nədir? Gəlin öncə onlar haqqında danışaq. Əvvəlki dərslərimizdə biz bərabərsizliklərlə, bərabərsizliklərin toplanması, vurulması, ədəd oxu üzərində göstərilməsi və s. ilə tanış olmuşuq. Yəni bərabərsizliyin bütün xüsusiyyətlərini demək olar ki, artıq tanıyırıq. Bu gün isə ədədi aralıqlarla tanış oluruq. Əgər A ədədi B ədədindən kiçikdirsə, onda bu şərti ödəyən bütün x-lərin daxil olduğu oblasta biz AB intervalı deyirik. Birdə e, dedik ki, A ədədi B ədədindən kiçikdir və X ədədi də A-dan böyük, B-dən kiçikdir. Yəni A və B-nin arasında yerləşə bilən bir ədəddirsə, onda bu münasibəti ödəyən bütün X-lər çoxluğuna biz AB intervalı deyirik və ədəd oxunda bucür göstərilir. Bu işarəyə xüsusi diqqət eləyirsiniz. Əgər bu Ciddi bərabərsizlik olsaydı, ciddi bərabərsizlikdir. Ona görə A-da həllər çoxluğuna aid deyil, B-də həllər çoxluğuna aid deyil və daxil olmayan da ucu nöqtələr. İnterval bax bu dairəvi mötərzə ilə göstərilir və ona görə elə adı intervaldır. Ucu nöqtələr özünə daxil olmadığına görə. Əgər AB intervalının nöqtələri çoxluğuna A və B qiymətlərini özündə daxil eləsək, nöqtələrin içi rənglənilir. Bu deməkdir ki, həmin nöqtələr bu həllər çoxluğuna aiddir və artıq aid olduğuna görə mötərzənin forması dəyişir. kvadrat mötərzələri qoyuruq. Həmin bax bu kvadrat mötərzədə qeyd olunan hissəyə biz parça deyirik. AB parçası. Birdə deyirik, parçanın intervaldan fərqi nədir? İntervalın ucu nöqtələri həllər çoxluğuna aid olmur, iç boş göstədilir və mötərzədə dairə mötərzədir. Amma artıq intervalın ucu nöqtələri rənglənmişdirsə və həllər çoxluğuna daxildirsə, onda biz onu AB parçası kimi adlandırırıq. Parçada uşaqlar kiçikdir, bərabərdir, böyükdür, bərabərdir, qeyri-ciddi bərabərsizliklərdən istifadə olunur. Məsələn, əgər a < x < b-də kiçikdir b-dirsə və yaxud a <= x <= b-dirsə, yəni bir tərəfi daxildir mötərizəsi olacaq, parça mötərizəsi. Bir tərəfi isə interval mötərizəsidir. Bu uyğun olaraq a daxildir, b daxil deyil deməkdir. Bu da a daxil deyil, b daxildir deməkdir. Kimi göstərilir? Ədəd oxunda da daxil olan tərəf rənglənir, daxil olmayan tərəf isə boş göstərilir. Bu ikisinə aidd. Əgər uşaqlar x ədədi hər hansı bir ədəddən böyükdürsə, məsələn tutaq ki, x ədədi a-dan böyükdürsə, ədəd oxunda a-dan başlayaraq müsbət sonsuzluğa doğru işarələnir. A-dan müsbət sonsuzluğa doğru, ümumiyyətlə böyük yonda müsbət sonsuzluğa doğru, kiçik yonda mənfi sonsuzluğa doğru biz işarəleyib göstəririk onları. Məsələn burada x sağdan böyükdürsə a-dan müsbət sonsluğa doğru işarələnir. İn i̇nterval şəklində isə a müsbət sonsluq qeyd olunmur. Əgər a-nın özü həllər çoxluğuna daxil isə, böyük bərabərdir demək daxil olduğu deməkdir. A kvadrat mötərizə ilə göstərilir və içi də dairənin rənglənir. Müsbət sonsluqsa heç vaxt uşaqlar e, da kvadrat mötərizəyə də götürülmür. Çünki müsbət sonsluğun nə, nə olduğunu tam bilirik, ona görə də onu interval mötərizəsindən götürmək daha yaxşıdır. Hətta elə götürülür. Əgər x ədədi a-dan kiçikdirsə, onda a-dan mənfi sonsuzluğa doğru ədəd oxunda qeyd edilir və onun içərisi də boş göstərilir. Mənfi sonsuzluqdan a-ya doğru. Yox, əgər a-nın özü də daxildirsə, a < x = a dursa, onun içərisi rənglənir və a daxildir mötərizəsi ilə qeyd edilir. İndi uşaqlar, bunları İzahını kitabınızda veriblər, dərsinizdə mən də qısa şəkildə üstündən keçdim. Amma indi misalları izah edərkən bir daha yaza-yaza, tam ətraflı şəkildə hər bir bəndi izah edərkən sizə ayrıca göstərəcəm onları. Keçək birinci çalışmamıza. Birinci çalışmamızda şəkildə təsvir olunmuş aralıqları yazın. Orda veriblər, biz onu Orada da oxunda veriblər. Biz onu aralıq şəklində yazırıq. Nömrə 1 ə variantı. Diqqət eləsəniz, -3 daxil deyil, -4 də daxil deyil. Bizim ədədlərimiz -3-nün -4-ün arasındadır. Aralıq kimi bunu belə də yaza bilərik. -3 < x o da < 4 belə də göstərə bilərik. Bir neçə formasını göstərəcəm sizə. -3-dən 4-ə kimi. Bu da intervalı Bu aralığı, bu da intervalı, hər ikisini göstərdim. Sonra keçək B, B variantına. B variantında diqqət eləsəniz, 2-dən müsbət sonsuzluğa doğru işarə eləyiblər. 2-dən müsbət sonsuzluğa nə deməkdir? X -2-dən böyük ədədlərdir. X > hətta bərabərdir -2, mənfiki. çünki -2-nin içərisi rənglənib deyə daxilə götürürəm. -2-dən müsbət sonsuzluğa, x -2-dən müsbət sonsuzluğa doğru işarələnibsə, bu deməkdir ki, x -2-dən böyük ədədlərdir. Bunu da belə yaza bilərik: -2-dən müsbət sonsuzluğa. Həm aralıqla, həm də intervalla göstərdim. D variantında diqqət eləsəniz, -6 daxil deyil, -6-dan mənfi, mənfi sonsuzluğa doğru işarələnib. Bu x -6-dan kiçikdir deməkdir x < -6. İşarəliyəndə də mənfi sonsuzluqdan gəldik hara kimi? -6-ya kimi. Sonra keçək D bəndinə. D bəndində diqqət eləyirsinizsə, x-lər -2-dən müsbət sonsuzluğa kimi gedib. Yəni -2-dən böyükdürlər. Amma -2 daxil deyil əgər -2 daxildirsə dairəvi interval mötərizəsindən götürürük, müsbət sonsuzluğa doğru. Keçən səhifə 174-də çalışma 2-yə. Nömrə 2. Ədəd 9 ərində aşağıdakı aralıqları təsvir edin. A variantında indi aralıq verilib, biz ədəd oxu üzərində göstərməliyik. Mən həm də bunların bərabərsizlik formasını göstərirəm ki, sonradan qabağınıza çıxanda çaşmayasınız. -1 3. Bunu biz yenə də həm ədəd oxu üzərində göstərəcəm, həm də bərabərsizlik şəkildə göstərəcəm. -1-dən 3-ə kimi, -1-nə 3-ün arası deməkdir bu. -1-də daxil deyil, 3-də daxil deyil. Bax bu hissə. Bərabərsizlik şəklində yaza bilərik -1 < x o da < 3. Hər üç formasını sizə göstərirəm. Sadəcə bunu soruşmuşdular bizdən. B variantına baxaq. B variantında 0 və 5. 0-dan 5-ə kimi. 0 daxildir, 5 daxil deyil. 0 daxildi. Ona görə içini rəngləyirəm. 5 isə daxil deyil. 0-dan 5-ə kimi. 0 <= daxildir. X o da kiçik eləcə kiçikdir, bərabər yoxdur. Eləcə kiçikdir 5-dən. Həm də bərabərsizlik formasını göstərdim. Daxil olan burada altında xətt göstərilir, yəni bərabərdir. Daxil olmayansa sadəcə < bərabərsizliklə göstərilir. C bəndinə baxaq. C bəndi. 2 müsbət sonsuzluq 2-dən müsbət sonsuzluğa doğru. 2 daxil deyil, müsbət sonsuzluğa doğru işarələdik. Bu nə deməkdir? 2-dən böyük ədədlər deməkdir. X > 2-dən. D bəndinə baxaq. D bəndi 3 müsbət sonsuzluq, yəni 3-dən müsbət sonsuzluğa doğru. 3 daxildir amma 3-dən müsbət sonsuzluğa doğru. 3-dən böyük ədədlərdir deməkdir bu. X böyükdür, hətta bərabər də ola bilər, üçün özü daxildir. Sonra keçək d-ni yazdığımız e variantına. E variantında -5-dən müsbət sonsuzluğa doğru. Bu nə deməkdir? -5 daxil deyil. -5-dən müsbət sonsuzluğa doğru işarələdik. Ədəd oxlarını mən balaca çəkirəm, siz isə siz bir az böyük çəkə bilərsiniz. -5-dən böyük ədədlərdir demək bu x > -5. -5-in özü daxil deyil. F variantına baxaq. F variantında mənfi sonsuzluqdan -4-ə kimi Bu nə deməkdir? Mənfi sonsuzluqdan -4-ə kimi gəlin. -4-ə kimi. Mənfi sonsuzluqdan -4-ə kimi gəldim. Yəni -4-dən kiçik ədədləri göstərmiş oldum. x < -4. -4-ün də özü daxil deyil. Sonra G variantına baxaq ki variantında mənfi sonsuzluqdan 6-ya kimi gəlir. Mənfi sonsuzluqdan gəldim, düz 6-ya kimi, 6 da daxildir. Yəni mən hansı əməli yerinə yetirmiş oldum? Mən 6-dan kiçik ədədləri göstərmiş oldum. x <= 6, 6-nın özü daxildir buna görə daxildir. Kvadrat mötərizə olanda daxil olur. dairəvi mötərizə olanda interval mötərizəsi. dairəvi mötərizəyə interval mötərizəsi deyirik. kvadrat mötərizəyə parça mötərizəsi deyirik. Yəni dairəvi olanda daxil olmur, kvadrat olanda daxil olur. H bəndinə baxaq. -2 müsbət sonsuzluq. -2-dən başlayın, müsbət sonsuzluğa doğru gedin demək istəyirik bizə. Yəni hansı əməliyyatı yerinə yetirir? Mənfidən böyük ədədləri götürün. x > -2. Bu qaydada həllərini yazmış olduq. Mən əlavə olaraq sizə bərabərsizliklər şəklində də göstərilməsini yazdım. Sonra keçək nömrə 3-ə, üçüncü çalışmamıza ədəd oxu zərində bərabərsizliyi ödəyən ədədlər çoxluğunu təsvir edin. A variantı. x > -6, mənfaltı. yəni -6-dan böyük ədədləri göstərin. -6 daxil dözdə, -6-dan böyük ədədlər müsbət sonsluğa doğru olan ədədlərdir. Bunu interval şəklində də yazacağıq. -6-dan müsbət sonsuzluğa doğru hər üç formasını hər dəfə göstərirəm ki, həm bərabərsizliyini, həm ədəd oxunu, həm də intervalını göstərirəm ki, sonradan çətini çəkməyəsiniz. B variantına baxaq. x < 3. 3-dən kiçik ədədlər, yəni 3-dən mənfi sonsuzluğa doğru. 3 buradadır. Tutaq ki, 3-dən kiçik ədədlər. Kiçik ədədlər mənfi sonsuzluğa doğru olan ədədlərdir. Bunu göstərsək mənfi sonsuzluqdan 3ə kimi göstərməliyik. Mənfi sonsuzluqdan 3ə kimi üç də daxildir. Sonra keçək C bəndinə. C bəndində x < -6. -6-dan kiçiy ədədlər. -6 daxil deyil. -6-dan kiçiy ədədlər mənfi sonsuzluğa doğru olan ədədlərdir. Yəni mənfi sonsuzluqdan -6-ya kimi -6 daxil deyil. Sonra keçək D bəndinə, D bəndində göstərim. D bəndində x > 4-dən. 4-dən böyük ədədlər. Yəni müsbət sonsuluğa doğru olan ədədlər. Böyükdür deyəndə müsbət sonsuluğa doğru işarələyirik, kiçikdir deyəndə mənfi sonsuluğa doğru işarələyirik. Bunu da götürəndə -4-dən müsbət sonsuluğa kimi. Hətta -4 deyil, müsbət 4-dən müsbət sonsuzluğa doğru. Müsbət 4-dən müsbət sonsuzluğa doğru. Sonra keçək 4-cü çalışmamıza nömrə 4. Ədəd oxu əlində 2qat bərabərsizliyi ödəyən ədədlər çoxluğunun təsvir edin. A variantı -2.5 < x o da < 3 təsvir eləyək. Bu nə demək? Dönc onu deyim. x -2.5-dən böyükdür, 3-dən kiçikdir. Yəni -2.5 ilə 3-ün arasında yerləşir deməkdir. Hər ikisi də daxildir. -2.5 və 3 arasında yerləşir deməkdir. İkiqat bərabərsizliklər bu cür göstərilir. B variantına baxaq. B variantında -5 < x <= 1.21. İndi bunu təsəvvür eləyək. Hətta görək bunun həllini də yazardım. Bunun həllində belə göstərir uşaqlar. -2.5-dən 3-ə kimi. Bunun həlli belə göstərilir. Bu yuxarıdakına aiddir yuxarıdakına aiddir. Bunu siz aşağıda göstərirəm. -5-lə 1 tam 2/1 arasında. -5 daxil deyil. 1 tam 2/1 daxildir. Bu hissədir. Bunun da aralıq şəklində həlli sorsa, -5-nə 1 tam 2/1 arası, -5 daxil deyil. 1 tam 2/1 daxildir. Bunu da həlli belə göstərilir. Sonra C bəndinə baxaq. Z bəndi -3 < x o da < 1.5. Bu nə deməkdir? X -3 ilə 1.5-in arasında yerləşir deməkdir. -3 daxil deyil, heç bir 1.5 də daxil deyil. Arasını işarələyirik və bunun interval şəklində həllini soruşsa, -3-dən 1.5-ə kimi götürülürik, heç biri də daxil deyil. D variantına baxaq. 3 kiçik bərabərdir x o da kiçikdir 7 3 daxildir 7 daxil deyil 3-n 7 arası işarələdik 3 daxildir 7 daxil deyil 3-dən 7-yə kimi hora keçək növbəti sualımıza. 5-ci çalışmaya. Mənfi -2, 4, -1.2, 4.5 və 5 ədədlərindən hansı -3 4.5 aralığına aiddir? Bunu şifahi demək olar, amma bir dənəsini göstərmək istəyirəm. Nömrə 5, A variantı. Öncə bu aralığı qeyd elirəm. -3 4.5 aralığı nə deməkdir? -3-dən -3 daxil deyil, 4.5 də daxil deyil. 4.5-ə kimi deməkdir. Bu aralığa nələr daxildir? -2 daxildir. -2 var burada, -1 var, 0 var, 1 var, 2 var, 3 var və 4 var. Qeyd elədim hər birini. İndi -2 deməli daxildir, 4 daxildir, -1.2 bəli, bu da daxildir. 4.5 daxil deyil, 5 də daxil deyil. Daxil də hansılar? Daxildi -2, gördünüz ki, kimi, bu aralığa düşür, -2. 4 bu aralığa düşdü. -1.2 bəli, -1.2 buralarda bir yerdə yerləşir. Bu da daxildir, -1.2. 4.5 və 5 də daxil deyil. Daxil deyil. Deyil. 4.5 və 5. 4.5-in özü ucu nöqtədədir, daxil deyil, 5 də bundan kənarda yerləşəcək, daxil deyil. əyni ilə b b bəndinə də göstərim. B bəndində də birinci aralığı göstərib sonra içərisinə həllərini qeyd edəcəm ki, daha aydın şəkildə görə biləsiz. Bunun şivadı demək olur, amma mən yazaraq göstərmək üstün tutdum. Mənfi -7 və 4.1 heç biri daxil deyil. Bu aralığa düşür mənfi -6, mənfi -5, mənfi -4, mənfi -3, mənfi -2, mənfi -1, 0, 1 ci 3 və 4-ün özü. Elə-belə qeyd elədim. Bizim intervalımız burdan bura kimidir. Diqqət eləsəniz, mənfi 7 daxil deyil, ucu nöqtədədir. Daxildir. Daxil olanlar: -6 o aralığa düşdü, daxildir. -4.5 o aralığa daxildir. 0 daxildir. 1.2 daxildir. 4-ün özü də daxildir. Daxil deyil. Daxil deyil -7-nin özü. Bir də, sü, elə bir -7-nin özü daxil deyil, amma mənfi -6, -4.5, 0, 1, 0, 1.2 və 4-ün özü daxil oldu. Sonrakıcək növbəti sualımıza 6-cı sual. Verilmiş aralıqlara aid olan tam ədədləri yazın. Yaxşı, nömrə 6. A variantı. A variantı -5-dən 3-ə kimi. -5-dən 3-ə kimi birinci aralığı çəkib göstərirəm. -5 və 3. Bu aralığa daxildir -4, -3, -2, -1, 0, 1 2 Qeyd elə hansılar daxil idi? Mənfi -5 mənfi -4 mənfi -5 daxil değildi, xeyr. -4, mənfi -3, mənfi -2, mənfi -1, 0, 1, 2 3-ün özü də daxil değildi. Daxil olanlar bunlar idi. Sonra keçək B bəndi. B bəndində -2.5 və 4 aralığında yerləşənləri saymalıyıq. Elə belə təsəvvür eləyəcəm. Bura -2.5-dir, daxildir. Bura isə 4-dür, daxil deyil. -2.5-dən bu tərəfə -2-nin özü var, -1 var, 0 var, 1 var, 2 var, 3 var. -2.5-dən bir az o tərəfə 2-nin özü daxildir, -2-nin özü daxildir. Mənfi -2 Mənfi -1 0 1 2 bir də 3 4 daxil deyil özü. Daxil olan tam ədədləri yazdıq. Sonra kiçik C variantı. C variantı kökdə -√11 kökdə √30. Bu nə deməkdir? Kökdə √11 öncə √11-dən təqribən nəyə çıxır və ya hansı ədədlər arasında onun fikirləşək? Şey, 3 tam neçəsə də çıxır mənfi kökdə 11-də. Yəni kökdə 11 3-ün 4-ün arasında yerləşir. Onda bu da mənfi 3-ün mənfi 4-ün arasında yerləşəcək. Bura -4-dür. Bura -3-dür. Kökdə 11 burdadır. Mənfi kökdə 11 burdadır. Kökdə 30-u qeyd eləyək. Bu da kökdə 30-dur. Kökdə 30 hansı kəddə arasındadır? 5-lə 6-nın arasındadır. Bizim ədədlərimiz bax burdan bura kimidir. Onda diqqət eləsəniz -3-lə 5 aralığında olan bütün ədədləri qeyd etməliyik. Yəni bunlar içəriyə düşür, intervalın içərisində yerləşir. -3, -2, -1, 0, 1, 2, 3, 4, hətta 5-in özü də. Bu aralığa daxil olacaq. Soru keçək 7-ci sualımıza, nömrə 7. 7-ci sınaqda aralığa aid olan ən böyük və ən kiçik tam ədədi göstərin. A variantı. -12-dən 8-ə kimi olan ədədlərin içərisində, hər dəfə çəkmə ehtiyacı yoxdur, sadəcə əyani olsun deyə çəkib sizə göstərirəm. Bu ədədlərin içərisində -12 daxil deyilsə, bundan sonra ən kiçiyi -11 var. Mənfi -11 daxildir və 7 daxildir burada. Ən kiçik ən kiçik -11, ən böyük 8. Ən kiçik -11, ən böyük isə 8 oldu. Ən kiçik bərabərdir qoya bilərik, ən böyük bərabərdir qoya bilərik. -12-dən 8-ə kimi olan ədədlərin çərilsində ən kiçiyi -11-dir, ən böyüyü isə 8-dir. Sonra B variantına baxaq. Mənfi -4 və 5.2 arasında yerləşən ədədlərdən ən kiçiyini və ən böyüyünü tapaq. -4 də daxil deyil, 5.2 də daxil deyil. -4-dən sonra daxil değilsə -3 daxildir. Burada da 5.2 daxil değilsə 5-in özü daxildir. Onda ən kiçiyi bərabər olur -3, ən böyüyü bərabər olur 5-in özü. Sonra keçək C bəndinə. C bəndində kökdə -√17 kökdə √8. Qeyd eləyək onu. Bura -√17-dir daxildir. Kökdə √17. Bu hissə isə √8-dir. İndi fikir verək, kökdə √17 hansı kədədə arasındadır? 4-dən böyük, 5-dən kiçikdir. -5 ilə -4-ün arasındadır. 8 e, isə 3-dən kökdə 8 3-dən kiçik 2-dən böyükdür. Onda bu aralığa daxil olan elə ən böyük, ən kiçik ədəd -4-dür. ən böyük ədəd 2-dir. Burda A variantında 8 daxil deyil, 7 daxildir. Mən onu bayaqlarım. Diqqətsizliyirəm. Uşam orada düzəliş edəlin. 7 daxildir. Keçək 8-ci çalışmamıza, nömrə 8. 8-ci çalışmada nümunəni araşdırın, verilən aralıqların kəsişməsini tapın. İndi uşaqlar, burda aşağıda sizə nümunə verib Nümunədə gördüyünüz kimi 2dən aralıqdır, -1dən 7yə kimi yuxarıda işarələyiblər. -2dən 8yə kimi də aşağıda xəttirləyiblər. Kəsişmə nədir? Ortak olan hissədir. Yəni yol ka şəklində həm yuxarı, həm aşağı işarələndiyi hissə -2dən daha dörsə 2dən 7yə kimidir. Onda bunun cavabı 2 daxil, 7 daxil deyil bu formada olmalıdır. Kəsişmə də ağz aşağıı göstərilir. Bunu artıq aşağı siniflərdən bilirik. Gəlin indi biz öz misallarımızı həll edək. -2-dən 5-ə kimi kəsilir, -1-dən 6-ya kimi. Həm də toxunda, həm də ki aralıq şəklində cavabını göstərək. 1. -2-dən 5-ə kimi işarələyirəm. -2-dən 5-ə kimi. Heç birədə daxil deyil. Bunu yuxarıdan işarələdim. -1-dən -1-dən 6-ya kimi. Bunu da aşağı hissədən işarələyirəm. Hər ikisinin işarələndiyi hissə -1-nə 5 arasıdır. Cavabımız olacaq -1-nə 5 arası. Heç biri də daxil deyil. Sonra B variantına baxaq. B variantında 8-in vəsi. 5-dən müsbət sonsuzluğa kimi kəsdir. Mənfi sonsuzluqdan 7-yə kimi İndi öncə bunun şəklini çəkək. 5-dən müsbət sonsuzluğa daxil deyil. 5 müsbət sonsuzluq deyəndə sağa doğru işarələyirik. 7-dən 7-də daxil deyil. Mənfi sonsuzluğa deyəndə kiçik tərəfə, sola doğru işarələdik. Kəsişmə hər ikisinin ortaq olduğu hissədir. Hər ikisinin işarələndiyi hissə 5-nə 7-nin arasıdır. Yəni həm yuxarının, həm aşağıının işarələndiyi hissə 5 ilə 7-nin arasıdır. Sonra keçək ikinci bəndinə. E, mənfi 3-dən 9-a kimi, mənfi 3-dən 9-a kimi kəsilir 4-dən müsbət sonsuzluğa kimi. Gəlin bunu da aralıq şəklində göstərək, şəkildən çəkməyə öncə bərabərdir. -3-dən 9-a kimi. -3-dən 9-a kimi işarələdik. 4-dən də müsbət sonsuluğa kimi. Hər ikisinin işarələndiyi hissə 4-lə 9 arasındadır. Həm yuxarı, həm aşağının işarələndiyi hissə 4-dən 9-a kimi. 4-dən 9-a kimi. Bunu da qeyd etdik və göstərdik. Sonra keçək D bəndinə. D bəndində 1-dən müsbət sonsuzluğa kəsdir 3-dən müsbət sonsuzluğa. Bunu göstərməliyik. Şəklin çəkək göstərək. Həm şəkli çəkirəm, həm də ki, həllini göstərirəm ki, biləsiniz. 1 Bir daxildir 1-dən müsbət sonsuzluğa. 3 daxil deyil. 3-dən də müsbət sonsuzluğa Hər ikisinin kəsişdiyi hissə 3də müsbət sonsuzluq kimi də 3-də daxil deyil. Nədir? Yes, Sonra keçək 9-cu çalışmamıza. Ədəd oxu üzərində aşağıdakı aralıqların birləşməsini göstərin. Nümunə də verilib. -3-dən 4-ə kimi 4 daxildir, mənfi -2 daxil, 8 daxil. -3-dən 4-ə kimi göy rənglə işarələyiblər, aşağıda -2-dən 8-ə kimi də başqa bir rənglə işarələyiblər. Birləşmə nədir? Birləşmə hər ikisinin ümumi işarələnmiş hissədir. Ədəd oxunda ümumi işarələnmiş hissədir. Baştan ayağa hamısı. -3-dən 8-ə kimi götürür. Birləşmə deyəndə ümumi işarələnmiş hissənin hamısı ədəd oxunda götürülür. Gəl indi onu öz misallarımıza tətbiq eləyək. Nömrə 9. A variantında -5-dən 1-ə kimi birləşib birləşmə bu formada işarə olunur. -2-dən 5-ə kimi. Bu daxil deyil. -5 daxil deyil, 1-ə kimi. 1 də daxil deyil. Bunu yuxarıda işarələdim. -2 daxildir. -2-dən müsbət 5-ə kimi. 5 daxil deyil. Bunu da aşağıda işarəliyirəm. Ədəd oxunda ümumi işarələnmişsə, bu həll bu bərabərsizliklərin, daha doğrusu bu aralıqların birləşməsi olur. Ümumi işarələnmişsə, hardan arı ki, -5-dən müsbət 5-ə kimi. Heç bir də daxil deyil. Sonra keçək B variantına. 9-un B-sində -6-dan 2-yə kimi birləşir, 1-dən 3-ə kimi. Şəklin çəkək göstərək. Mənfə -6 daxildir, -6-dan 2-yə kimi. 2 daxil deyil. 1-dən də 3-ə kimi. 1-dən də 3-ə kimi. -2-dən 6-ya yuxarıda işarələyirəm. 1-dən də 3-ə bunu da aşağı hissədə işarə eləyirəm. Ümumi işarələnmiş hissə -6-dan 3-ə kim idi? -6 daxildir. 3 isə daxil deyil. 40 keçək C bəndinə 9-cu Csi mənfi sonsuzluqdan 2-yə kimi birləşir, mənfi 1-dən müsbət sonsuzluğa kimi göstərək bunu da. Mən sonsuzluqdan 2-yə kimi mənfi 1-dən mənfi 1-də müsbət sonsuzluğa kimi. Ümumi ədəd oxunun hamısını işarə eləmiş olduq. Ona görə bu mənfi sonsuzluqdan müsbət sonsuzluğa kimi götürülür. Həlli budur. Yəni bütün həqiqi ədədlər bütün həqiqət ədədləri başdan ayağa. Sonra D variantına baxaq. D bəndində m 2-dən müsbət sonsuzluğa birləşir. 6 daxildir. 6-dan müsbət sonsuzluğa Və gəlin bunu da şəklinə çəkək, göstərək. Ədəd oxunda 2 daxil deyil müsbət sonsuzluğa. 6 daxildir müsbət sonsuzluğa. Ümumilikdə birləşmə 2-dən müsbət sonsuzluğa olur. 2 daxil deyil. Birləşmə deyəndə hamsa götürülür, iş. iştiraklanmış hissənin hamısı. Amma kəsişmə deyəndə sadəcə ortaq hissələr götürülür. Sonra keçək nömrə 10-a, 10-cu çalışmıqda. A bərabərdir -2-dən 1-ə kimi, -2-dən 1-ə kimi. Burda a çoxluğuna daxildir. -2-nin özü, -1, 0, 1. 1 daxil deyil, xeyr, 1 daxil deyil. Sadəcə 0-da yekunlaşdırırıq, daxil deyil aralığına şəklində verib. Aralığı çoxluğa çevirdim mən. Bir də şəklin çəkmədən. A çoxluğunun elementləri -2-dən 1-ə kimidir. Mənfi -2 daxildir, 1 daxil deyil. Mənfi -2, mənfi -1, 0. Sonra keçək B çoxluğuna. B çoxluğunun elementləri 0-3 aralığında yerləşir. Yəni onlar hansılar ola bilər? 0 daxil deyil, 1, 2, heç 3 də daxil deyil. Sonra C çoxluğunun elementlərinə baxaq. C çoxluğunun elementləri -1-dən 2-yə kimdir, yəni -1-2 aralığında yerləşir ədəd oxunda. Onda C çoxluğunun elementləri hansılar ola bilər? -1 daxil deyil, 0, 1, 2 də daxil deyil. Çoxluqların elementlərini yazdım. Çoxluqların elementlərini yazdıqdan sonra bir-bir aşağıdakı bəndləri araşdıraq. A bəndi. A birləşir B. Birləşmə deyəndə biz ümumiyyətlə A və B çoxluğunun elementlərinin hamısını götürürük. A çoxluğu mənfi -2, mənfi -1, 0, B çoxluğundan da gəlir 1, 2. Bu aralıq şəklində necə göstərərik? Aralıq şəklində bunun elə ifadəsi belədir uşaqlar. -2-dən 2-yə kimi daxildir. Yaza bilərik -2-dən 2-yə kimi. -2-dən hətta 3-ə kimi deyə də de, 2 daxildir. İçində daxil götürə bilərdik. Belə də götürə. Heç bunu belə yazmadan birləşmə kəsişməni də göstərə bilərdik. Bayaqki kimi intervallandı. Bunu iki sül ilə göstərəm. Birini belə göstərəm, birini də elə intervalların birləşməsi kimi. -2-dən 1-ə kimi hər iki sül ilə göstərirəm. Bir dəfə də 0-dan 0 sıfır daxil deyil, 0-dan 3-ə kimi. Aşağıda Yerləşmə deyəndə gördüyünüz kimi həqiqətən də -2-dən 3-ə kimi götürürük. Həm çoxluq şəklində göstərdim, həm də ədəd oxunda interval şəklində göstərdim. Sonra keçək B bəndinə. B bəndində A kəsişir B bərabərdir. Artıq kəsişməni də buradan görə bilərsiniz. Aynən B-nin kəsişməsi 0-dan 1-ə kimidir. 0-dan 1-ə kimidir. Burada şəkil çəkmişdik dem, bir də təzədən çəkmədim. Kəsişmə hər ikisinin ortaq olduğu hissədir. Ə sonra keçək C bəndinə. C bəndində A birləşir C. İndi A ilə C-ni birləşdirək bərabərdir. A -2-dən A -2-dən -2 mənfiki daxildir. -2-dən 1-ə kimidir? 1 daxil deyil. C də -1-dən daxil deyil, 2-yə kimidir. Bunu da aşağıda işarələyirəm. Birləşmə deyəndə -2-dən ki, +2-yə ki, kimi götürülür. -2 +2. Sonra keçək C-ni yazdıq D bəndinə. D bəndində A kəsişir C. Artıq A ilə C-nin kəsişməsini də burada çəkdiyimizə görə bir də təkrar çəkmirəm. Kəsişmə bax bu ikisinin də ortaq olduğu hissədir. -1-dən +1-ə kimi. Burda -2 daxildir. 2 isə daxil deyil. Kəsişmə də -1-dən 1-ə kimidir? -1-dən 1-ə kimi. Sonra keçək də bəndinə dedik, e bəndinə. E bəndində a - b. Bu fərq deməkdir. Çoxluqların fərqi deməkdir. Bu çoxluqların fərqi deməkdir. Bu necə götürülür? A-dan B-nin ortaq elementlərini çıx, yerdə qalanlarını götür. A-dın B-nin ortaq elementlərini çıxdıqda elə heç bir ortaq elementi yoxdur. Həm B-nin, həm içə A-nın içərisində olan ortaq bir element yoxdur. Ona görə biz elə bunu götürürük A-nın elementləri. A-nın özü yəni. bərabər A-ya, o da bərabərdir elə -2-dən 1-ə kimi. Hətta 1-ə kimi yox, 0-a kimi götürməliyik. 1-i niyə götürmürük? 1 e, burada bu intervalın ucu nöqtəsidir, daxil deyil. Amma bu b-nin içərisinə daxildir. Laponun şəklini çəkib göstərsək, ortaq elementləri silməliyik də. a -2 daxildir. -2-dən 1-ə kimdir? birə kimi. Bunu yuxarıda göstərdik. Bu A-dır. B isə 0-dan 3-ə kimidir. 0-dan 3-ə kimidir. 1 bu bu hissəyə daxil olduğuna görə, həm də B-nin içərinə keçdiyinə görə biz elə -2-dən 0-a kimi götürsək daha yaxşı olar. 0 da burada daxildir, çünki elə A çoxluğunun elementlərinin içərisindədir. Sonra keçək F bəndinə. F bəndində Əfəndim də. B - C-ni göstərir. B-dən C-nin ortaq elementlərini çıxaq. B ilə C-nin ortaq elementləri yalnız 1-dir. Çıxanda bircə qalacaq 2, iki, 2-dən hətta 3ə kimi. Yəni onu şəklin çəkək göstərək özümüz üçün. Bunu belə yazıb, belə yazsaq daha yaxşı olar. B-nin elementləri hansılardı? Ortaqları silməliyik. B-nin elementləri 0-dan 3ə kimidir. Əspeşiallar bizə lazım olmayacaq, amma yenə də yazmışam. 0-dan 3-ə kimi. 0-dan 3-ə kimi. Bu bəyin elementləri. C-nin elementləri isə 0-dan 1-ə kimidir. Daha doğrusu -1 də -1-dən 2-yə kimidir. Bu həllərin içərisindən C-yə aid olan hissələri çıxmalıyıq. C-yə aid olan hissələri çıxdıqdan sonra B-nin içərisindən, yəni belə bax bu yuxarıda işarələdiyimiz hissədir. Bu hissədən C-nin elementlərini çıxdıqdan sonra qalır 2 2-3 aralığı. C-nin ortaq hissəsini çıxdıqdan sonra 2-3 aralığı qalır. 2 daxildir, 3 isə daxil deyil. İçə niyə daxilli götürdük? 2 B-nin elementləri çərçivəsində var idi, ona görə. G variantına baxaq. G variantında A - B birləşir, A kəsişir B. A - B-ni bayaq tapmışdıq. A - B -2-dən 0-a kim idi? -2-dən 0-a kimi birləşir. A kəsişir B-nə də bayaq tapmışdıq 0 1. Bunları da aşağıda şəkilini çəkib birləşdirək. Birləşdirək görək hansı hissə düşür. Mənfi -2 daxildir, -2-dən 0-a kimi. 0 daxil deyil. 0-dan da 1-ə kimi. 1 də daxil deyil. Birləşmə deyəndə hamsa götürülür. -2-dən 1-ə kimi. Bu G variantı. F variantına baxaq. Daha doğrusu H variantına. H variantı da A - B ilə C-nin birləşməsi. A-nın elementlərini A çoxluğu, deməli -2-dən 1-ə kimidir? - B ilə C-nin birləşməsində tapmışdıq burada bəyə. B ilə C-nin birləşməsi. A ilə C-ni birlaştırmışıq. B ilə C-nin fərqini tapışıq. Onu da tapaq. Eyib yox. B ilə C-nin kitabdan baxaq da. B ilə C-ni birləşdirək. B ilə C-ni birləşdirdikdə 0-dan 3-ə kimidir? Bu da mən onu aşağıda göstərəm. D birləşir C bizə nə verir? Bərabərdir. Ədəd oxu üzərində qısa olaraq göstərirəm. 0-dan 3-ə kimidir. Bu da -1-dən c-mənfi 1-dən 2-yə kimidir. Bu c-dir. B isə 0-dan 3-ə kimidir. Birləşmə deyəndə hamsa götürüləcək. -1-dən 3-ə kimi. -1-dən 3-ə kimi. Bu da bunun birləşməsidir. Sizin üçün qeyd elədim aşağıda. -1-dən 3-ə kimi. Bu intervalları bir-birindən ayırmalıyıq. Bunu ayrıca qeyd edəyirsiz. İndi bunların fərqinə baxaq. Bərabərdir. -2 daxildir -2-dən birə kimi. Bu açıqlığın elementləridir. Bunun içərisindən e, bu çoxluqla oxşar olan elementləri çıxacağıq. -1-dən 3-ə kimi bunu da buradan işarələyirik. İndi A çoxluğunun içərisindən aşağıda ortaq olan hissələri çıxırıq. Ortaq olan hissələr çıxdıqda -2 ilə 1 arası alınır. -2-dən ki -1-ə kimi. -1 də daxildir. Niyə görə daxildir? Çünki elə o, bu çoxluğun elementlərinin içərisinə aiddir, amma bu çoxluğun elementlərinin içərisinə aid deyil. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Bu cür tam izahlı, ətraflı izahı olan, hər bir çalışmanın, hər bir bəndinin tam izah olunduğu video dərslərin davamının gəlməyin istəyirsinizsə, kanala abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələndərsdə görüşmək ümidilə hər birinizə dərslərinizdə uğurlar.